Əvvəlcə iştirakçılar Ulu Öndərin rayon icra hakimiyyəti binasının foyesində qoyulmuş büstünün önünə gül dəstələri düzdülər. Sonra tədbir Sumqayıt şəhərində yerləşən 28 may mədəniyyət evində davam etdirildi. Tədbir öncəsi iştirakçılar Ulu Öndərin doğum günü münasibəti ilə təşkil olunan sərgi ilə tanış oldular. Sərgidə ümummilli lider Heydər Əliyevin kitabları, Ulu Öndər haqqında yazılan çap materialları, həmçinin Qubadlı rayon məktəblilərinin rəsm əsərləri və əl işləri nümayiş etdirildi. Tədbir açıq elan edildikdən sonra ümummilli liderin həyat və fəaliyyətindən bəhs olunan videoçarx nümayiş etdirildi. Rayon İcra Hakimiyyətinin başçısı Malik İsaqov çıxışında qeyd etdi ki, xalqın tələbi ilə müstəqil Azərbaycan Respublikasına rəhbərliyi qəbul edən Ulu Öndərin o ağır günlərdəki, illərdəki fəaliyyətinin xronikasını nəzərdən keçirən hər kəs onun sarsılmaz siyasi iradəsinə, idarəçilik məharətinə, müdrik qərarlar qəbul etmək səriştəsinə heyran qalmaya bilmir. Heydər Əliyev Azərbaycanın müstəqil dövlətçiliyinə qənim kəsilən xarici və daxili qüvvələri məharətlə zərərsizləşdirdi. Müstəqil dövlətin əsl mənada qurulması, iqtisadi, hərbi, mədəni potensialların hərəkətə gətirilməsi üçün vacib şərt olan əminamanlıq şəraiti yaradıldı. Rayon İcra Hakimiyyətinin başçısı vurğuladı ki, dövrün burulğanlı, təlatümlü çağında böyük siyasi müdrikliyi, siyasi məharəti, gözlənilməz siyasi gedişləri ilə tarixin yaddaşında əbədi yaşayacaq liderin fəaliyyəti zaman keçdikcə öz dəyərini göstərməkdədir və bunlar zaman-zaman elmi araşdırmaların mövzusu, predmet olacaq. Başçı bildirdi ki, Ulu Öndər məcburi köçkün əsil himayətçisi idi. Məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşması məhz Heydər Əliyevin adı ilə bağlıdır. Dahi rəhbərin həyata keçirdiyi siyasət nəticəsində qaçqın və köçkünlərin problemləri öz həllini tapdı. Rayon İcra Hakimiyyətinin başçısı qeyd etdi ki, bugün Heydər Əliyev siyasi irsinin layiqli davamçısı, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Ulu Öndərin ideya və strategiyasının yeni tarixi şəraitə uyğun yaradıcılıqla həyata keçirilməsi ölkəmizi çiçəklənən bir diyara çevirib. Sonra ümummilli lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümü münasibəti ilə təşkil edilmiş rayon məktəbliləri arasında inşa yazı, şeir, musiqi məktəblərinin şagirdləri arasında mahnı müsabiqələri, bilik və idman yarışları, şagirdlərin rəsm və əl işlərinə ibarət sərgi müsabiqələrinin qalibləri mükafatlandırıldı və Yeni Azərbaycan Partiyasına qəbul olanlara vəsiqələr təqdim edildi. Tədbir sonra musiqili konsert proqramı ilə davam etdirildi. Şəmistan Fikrətli Valid Bəxtiyaroğlu, Dünya TV.